Qanuni 3 otaq, 156 kvadrat metr. Belə bir möhtəşəm 4 gün şəklində qonaq otağımız var. Onu da nəzərinizə çatdırım ki, təmirdən sonra mənzildə yaşayış olmayıb və gördüyünüz bütün əşyalar hamısı qiymətə daxildir. Deyirəm gedəndə yaraldı get. Bura böyüklər üçün nəzərdə tutulmuş birinci yataq otağımızdır və özünə aid belə bir gözəl sanitar qovşağı. Görən soruşur ki, hanı o gözəllik? Deyirəm gedən. Bura isə ikinci yataq otağımızdır. Gözlərim səni gəzir hardasan? Bəlkə mənim kimi intizardasan. Belə geniş işıqlı mətbəximiz var. Bəlkə mənim kimi intizardasan. Baş verə kaş elə bir möcüzə, gələk yenə Ümumi sanitar qovşağı. bizə baxışlarında. Bu qapının arxasında isə qarderob otağı. Yetər ki biz dayanaq gör. Hə, gəldik videonun ən həyəcanlı yerinə. Mən elə gəlir ki, hamı gözləyir, həyəcanla gözləyir ki, qardaş, qiyməti denəndə. Bu gördüyünüz super mənzilin qiyməti 695 min manat deyilir. Çıxarışı var, ipoteka yolu ilə də ala bilərsiniz. Xeyirli uğurlu olsun. Göz göz.